Salam olsun izleyen herkese. Gəlin sırada qalan tapşırığımıza baxaq. Burada deyir ki, şəkildəki uşaqla dağ arasındakı məsafə, yəni bu məsafə 670 metr və uşağın səsinin sürəti 335 saniyədə 335 metr olarsa, 10 isə saniyə sonra öz səsinin əks sədasını eşidər. Eşidəcək. Deməli, uşağın səsi gəlib dağa dəyəcək, bir də geri qayıdacaq ki, o səsi eşitsin. Onda əks sədanın səsin getdiyi yol 670 vurulsun 2 bərabərdir. 0, 7, 2, 14, 12, bu da 13. 1340 metr olacaqdır. Sürət də ki, məlumdur, 335-dir. Deməli, 1340-ı bölməliyik. 335-ə. Bu da bərabər olur 4-ə. Cavabımız D. Digər tapşırığımız isə A ilə B arasında bir kvadrat var. Bu uyğunluqdan A kvadrat minus B alınır. İkinci halda A ilə B-nin arasında bir romb var. Bundan isə A kvadrat plus B alınır. Deyir, həmin uyğunluğa əsasən bu verilmiş rəqəmlərdən düzəldilən ifadənin qiymətini hesablayaq. Deməli, 2 ilə 3-ün arasında bir kvadrat var. Sonra bunlar mötərizdədir. Burada da bir dənə romb var. 1 ilə də 1-in arasında həmin kvadrat var. Bu neçə olmalıdır? 2 ilə 3-ə uyğun gələn, 1-ciyə uyğun gələndir. Burada A 2-dir, B isə 3-dür. Deməli, 2-in kvadratı eləyir 2 vur 2, 4, çıxılsın 3. Burada qalır 1. Birincidən 1 aldıq, 1-i yazdıq bura. İkincidə isə, bax, yenə də bunun arasında həmin kvadratdır. A burada 1-dir, B də 1-dir. Deməli, bu olur 1-in kvadratı, yəni 1 vurulsun 1, çıxılsın 1, bu da olur 0. Deməli, biz belə bir şey alırıq. 1, romb, 0. Bu, ikinciyə uyğun gəlir. İkincidə isə A kvadrat plus B kimidir. Burada A 1-dir, B də 0-dır. Deməli, bu bərabər olur. 1 vur 1, üstə gə 0, bu da eləyir 1. Cavabımız olur A. Burada isə deyir ki, 1-dən 100-ə qədər ədədləri 2 sırada alt-alta yazsaq, 31 rəqəmin altında hansı rəqəm yazılar? Deməli, 1-dən 100-ə qədər ədədlər 100 dənədir. Bunları 2 sırada yazanda 100 bölək 2 bərabər 50. Hər sıraya düşəcək 50 ədəd. Deməli, 1-ci sırada 1-dən 50-yə qədər yazılacaq. 2-ci sırada isə 51-dən 100-ə qədər yazılacaq. İndi bizdən soruşur ki, 31 rəqəmin altında hansı ədəd var? Bunu tapmaq üçün biz 31-in üstünə 50 gəlməliyik. Eləyir 81. Doğru cavabımız olur C. Bu tapşırıqda deyir ki, şəkildəki fiqurun sahəsini tapın. Baxırıq ki, bu şəkil tam bir, əgər bax bunu hissəni bağlasaq, tam bir düzbucaqlı əmələ gələr. O tam düzbucaqlının sahəsindəki uzunluğu da məlumdur, eni də məlumdur. 8 vurulsun 5-dir. Bu da eləyir 40 kvadrat. Ya kvadratdır, hə, nədirsə, sandıdır ya kvadrat metrdir. Bu isə çıxıntıdır. Bu çıxıntını bağlayanda biz görürük ki, bunun eni 2-dir, uzunluğu 3-dür. Deməli, bu kiçik hissənin sahəsi 3 vurulsun 2-dir. Onda ümumi sahəmiz, yəni bu kvadratın düzbucaqlığının sahəsi olacaq. 40 çıxılsın 6, bərabər 34. Buradakı tapşırığımız isə tənlikdir. Tənliyi həll edin və onun kökünün 2 mislinin 4-də 3-ünü tapın. Mən burada işarə qoymuşam, bunu tənlilər bölməsində paylaşmışam həllin. Bu isə 6 nömrəli tapşırıq. Burada deyir ki, 110 səhifəlik bir kitabın səhifələrini nömrələmək üçün nə qədər rəqəm lazımdır? Kitab 110 səhifədən ibarətdir. Birinci səhifədən 9-cu səhifəyə qədər bizə lazımdır bir rəqəmli ədəd. Deməli, bu da eləyəcək 9 vurulsun 1 bərabər 9. Burada 9 rəqəm istifadə olunacaq. Sonra 10-cu səhifədən 99-cu səhifəyə qədər 90 səhifə var və hər səhifədə 2 rəqəmdən istifadə olunacağı üçün 90-ı vururuq 2-yə, bu da eləyir 180 rəqəm. Sonra bizim kitabımız 110 səhifədən ibarətdir. Deməli, 100-dən də 110-cu səhifəyə qədər artıq görür ki, 1, 2, 3.
Hər bir səhifədə 3 rəqəm istifadə olunacaqdır. Buradakı səhifələrin sayını tapmaq üçün 110-dan 100-ü çıxacağıq, üstə 1 gələcəyik. Niyə? Çünki 100-cü səhifənin özünü də sayacağıq. Deməli, burada istifadə olunan rəqəmlər olacaq 11 vuraq 3 bərabər 33. Sonra bunları toplayacağıq. 180-dən 33-ü toplayanda 20 qoysaq 213, 7, 222 cavabımız olacaq C. Bu tapşırıqda isə deyir ki, şəkildə 3 ədəd tərəzi göstərilmişdir. Bu birinci, ikinci, bu da üçüncü tərəzi. İki tərəzi tarazlıqdadır, yəni gözləri bərabərdir. Üçüncü tərəzinin də tarazlıqda olması üçün boş gözdə hansı fiqur olmalıdır? Burada 3 bucaq var, burada da 3 bucaq var. 1 dənə 3 bucaq 2 dənə kvadrata bərabərdir. Baxırıq, cavab variantlarının içərisində 2 kvadrat yoxdur. İndi burada da bizə göstərir ki, 1 kvadratın özü də 2 dairəyə bərabərdir. Onda biz bu kvadratı götürüb yerinə 2 dairə yazsaq, bir dənə də bu kvadratın özü 1 üst bucağa bərabərdir. Onda burada nə olacaq? 2 dairə, 1 kvadrat. Buna uyğun variant da olur, B variantı. Burada isə deyir ki, ədədin minlik mərtəbə vahidini bir vahid artırdılar. Deməli, minlik mərtəbədən söhbət gedirsə, bu ədəd 4 rəqəmlidir. Məsələn, hər hansı bir ədədi yazacağım, məsəl üçün 5, 3, 8, 6, təhlik, 10-luq, 100-lük, minlik. Minlik mərtəbəni bir vahid artırdılarsa, bu deməkdir ki, 1 vurulsun 1000 qədər artdı bu ədəd. Sonra deyək, 100-lük, 10-luq və təhlik mərtəbə vahidini isə bir vahid azaltdılar. Deməli, çıxılsın 1 vurulsun 100, çıxılsın 1 vurulsun 10, çıxılsın 1 qədər bu azaldı. Deməli, bu deməkdir ki, biz 1000-dən çıxmalıyıq 111-i. 1000-dən də 111-i çıxanda 100 çıxdıq 900, 900-dən 10 çıxdıq 890, 10-dan da 1 çıxdıq qaldı 889. Deməli, nə baş verdi? Ən böyük artım 1000 idi, azalanlar isə bunlar idi. Ədəd nə oldu? 889 vahid artdı. Doğru cavabımız olur, B variantı. Bu tapşırıqda isə deyilir ki, A, B, C, D düzbucaqlısı bərabər ölçülü kiçik düzbucaqlılara bölünmüşdür. Görürük, düzbucaqlara bölünmüşdür. Əgər bütün ştrixlənmiş hissə 10 kvadrat santimetr olarsa, A, B, C, D düzbucaqlının sahəsini tapın. Deməli, 4 dənə ştrixlənmiş hissə 10 kvadrat santimetrdir. Yəni, yuxarı sinirlərdə onu 4-də bölüb, sonra da bunların sayına vurmaq lazımdır. Amma aşağı sinirlərdə onu 4-də bölməyə çətinlik çəkəcək. Amma biz bunun hər ikisini 2-yə bölə bilərik. Deməli, 2 dənə hissənin sahəsi isə 5 kvadrat santimetrdir. Burada da 2 hissə var. 1, 2, bu 5. 1, 2, bu da bir də 5. 1, 2, bu da 5. Deməli, 3 dənə 2, 2 ayırsaq əgər, burada 15 kvadrat, bu ştrixlənmişin özü də 10 kvadrat. Oldu neçə? 5 vurulsun 3 plus 10 bərabərdir, 25 kvadrat santimetr. Normal şəkildə isə necə həll etmək lazımdır? 10-u böləcəyik 4-də, bu şəkildə böləndə daha aydın görsənir, vuracaq 2, 4, 6, 8, 10. Deməli, vuracaq 10-a, bu da bərabər olacaq, 10 vurulsun 10, 100, 100-ü də 4-də böləndə düşəcək 25. Bu məsələ, deməli, bu il 4-cü siniflərdə keçdiyimiz ən gözəl üsulla həll edək bunu. Deməli, qabın 7-də 2-si su ilə doludur. Deməli, qabımı çəkirəm. 1, 2, 3, 4, 5, 6, bu da 7 hissə. 7-də 2-si su ilə doludur. Deməli, bu hissələr, bax, bu hissələr su ilə doludur. İndi deyir, qaba deyir 12 litr su əlavə olunsa, qabın 7-də 5-i dolar. 7-də 5-i, bu 7-də 2 idi. 7-də 5-i dolmaq üçün 1, 2, 3, bu da 2-si. Bura qədər dolmalıdır. Baba, bu hissə dolar. Deməli, 12 litr suyu tökəndə bu 3 hissə dolursa, bir hissə nə qədərdir? 12 bölək 3 bərabər 4 litrdir. Deməli, bir hissəmiz 4 litrdirsə, burada neçə dənə 4 var? 7 dənə. Deməli, qabın tutumu 7 vurulsun 4 bərabər 28 litrdir. Cavabımız olur D.